Badamla. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Ermənistanın baş naziri Nikol Paşinyan, ölkə silahlı qüvvələrinin əskərlərinin Qarabağda döyüş meydanından qaçdığını etiraf edib. Report Sputnik Armeniyaya istinadən xəbər verir ki, bu barədə Ermənistanın hökumət başçısı Facebook'da canlı yayında bildirib. Nikol Paşinyan həmçinin vurğulayıb ki, bu taleyüklü məqamdır və ermənilərin heç biri onlara kömək ediləcəyini ümid bəsləməməlidir. Qeyd edək ki, son günlər sosial şəbəkələrdə erməni hərbçilərinin narazılığı və fərariliyi əks etdirən video görüntülər yayılır. Sosial şəbəkələrdə erməni hərbçilərinin yeni görüntüləri yayılıb. Yeni Avaz xəbər verir ki, Facebookda yayımlanan yeni görüntülərdə erməni hərbçiləri 2 gündür ac olduqlarını, vəziyyətlərinin getdikcə ağırlaşdıqlarını bildirirlər. Samvel Avagyan adlı sosial şəbəkə istifadəçisi videonu Azərbaycanlılara ehtiyac yoxdur, içimizdəki düşmənlər bizə genosid edir başlığı ilə paylaşıb. Qeyd edək ki, həmin görüntülərin altında çox sayda ermənilər şərh yazıb. Onlardan bir neçəsini təqdim edirik. Artsuni Avetisyan: Düşmən sizin kimi döyüş meydanında nələrin baş verdiyini bilməyəcək qədər sadə löf deyil. Ordumuz hər gün torpaqları təhvil verir. Qoyunlarımız hələ də xain Nikol Paşinyana dözürlər. Lusiye Gevorgyan: Azərbaycanlılar bizə baxıb əylənirlər. Bu videonu aidiyyatı qurumlara göndərib sonra yayın. Qadik Şermazanyan: Cəbhədə olan bu 18 yaşlı uşaqlar niyə kərtənkələ kimi ağlayırlar? Mitinglərdə insanları təkləyib döymək asan idi. Müharibə necədir? Deyə sual verir. Xocalı rayonunun Çanaqçı kəndinin keçmiş Əskəran rayonunun Aveterantos Cuya Azərbaycan ordusu tərəfindən atəşə tutması barədə Ermənistanın yaydığı məlumatın heç bir əsası yoxdur və yalandır. Müdafiə Nazirliyindən Yeni Avazkoma verilən məlumata görə qoşunlarımızın bütün cəbhə boyu yeni humanitar atəşkəs rejiminə əməl edir. Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin Sərhəd Qoşunlarının komandanı Vaxinak Sarkisyanı tutduğu vəzifəsindən azad edib. Yeni Sabah erməni mənbələrinə istinadən xəbər verir ki, Sarkisyanın işdən çıxarılmasını Ermənistanın baş naziri Nikol Paşinyan təklif edib. Prezident Armen Sarkisyanın sərəncamı ilə onun yerinə Arman Maralçyan təyin olunub. Məlumata görə, Vaxinak Sarkisyanın işdən çıxarılmasının səbəbi Ermənistanın müdafiə nazirinin əskərlərlə görüşünü əks etdirən foto olub. Həmin fotoda əskərlərdən birinin Azərbaycanın sərhəd qoşunlarına məxsus forma geyindiyi aydın sezilir. Sonradan foto rəsmi ünvanlardan silinib. Ali Başkomandan Prezident İlham Əliyev Qubadlı şəhəri və Qubadlı rayonunun bir neçə kəndinin işğaldan azad olunmasında fərqlənmiş hərbi birlik komandirləri Yaşar Həsənovu və Zaur Quliyevi təbrik edib. Yeni Sabah xəbər verir ki, Prezidentin mətbuat xidmətinin məlumatına görə dövlət başçısı onlara vətən uğrunda gedən döyüşlərdə yeni uğurlar arzulayıb. Tapşırıb ki, onun təbriklərini və təşəkkürlərini bütün şəxsi heyətə çatdırsınlar. Ermənistanı xilas etmək istəyirsinizsə, deyin ki, çıxsın torpaqlarımızdan, dərhal rədd olsun. Bunu Azərbaycan Prezidenti İlham Əliyev xalqa müraciətində deyib. Şuşada cıdır düzündə sərxoş vəziyyətdə oynayan o təlxək bəyan etsin ki, çıxıram. Yoxsa gündə 5-6 dəfə dünya liderlərinə zəng etməklə məsələ düzəlməz. Bizim mövqeyimiz dəyişməz olaraq qalır. Biz haqqı ədaləti müdafiə edirik, Prezident vurğulayıb. Biz yolumuzu davam edəcəyik. Atəşkəs istəyirlərsə, desinlər ki, işğalçı dövlətə rədd olsun çıxsın. Yox, axıra qədər gedəcəyik. Sona can gedəcəyik. Düşməni bundan sonra da qovacağıq. Necə ki qovuruq, necə ki qaçır, bizim qabağımızdan və qaçacaq. Çünki biz haqlıyıq və biz güclüyük, deyə Prezident İlham Əliyev xalqa müraciətində bildirib. Azərbaycan bütün diplomatik qaydaları gözləməklə manevr edir.
Bu da dünya siyasetini bilmekten hem de mümkün tehditlerden uzaklaşmak üçündür. Oktyabrın 10'unda ilk ateşkesin baş vermesine kadar Azerbaycan Prezidenti İlham Əliyev silahlı qüvvələrə əməliyyatın sürətlə həyata keçirilməsini tapşırdı. Nəhayət də biz Hadrudu azad etməklə ateşkəsə getdik. İkinci ateşkəs oktyabrın 17-sində Fransa Prezidenti Emmanuel Macron'un vasitəçiliyi ilə oldu. Azerbaycan o ateşkəsə də mühüm strateji yüksəklik və kəndləri azad etməklə çıxdı. Üçüncü ateşkəs isə ABŞ Dövlət Departamenti və ATƏT-in Minsk qrupunun həmsədirlərinin 25 oktyabr tarixli bəyanatına əsasən olacaq. Azərbaycan 25 oktyabr bəyanatına qədər artıq Laçın uğrunda döyüşlər apardı və bəzi kəndləri daxil oldu. 29 oktyabrda Cenevrədə danışıqlar başlayana qədər artıq hərbi əməliyyatlarda xeyli irəliləyiş olacaq. Azərbaycanı siyasi cəhətdən dalana dirəsələr belə, ölkə Laçında möhkəmlənib, faktiki olaraq Dağlıq Qarabağa daxil olan rayonları mühasirə vəziyyətinə saxlamış olacaq. Azərbaycanın diplomatik manevri sentyabrın 27-sində hərbi əməliyyatlar başlanan gündən hiss edilməyə başlandı. Ölkə rəhbərliyi əvvəlindən bilirdi ki, torpaqların işğaldan azad olunması zamanı havadarlar onu saxlamağa çalışacaqlar. Çünki Azərbaycan 28 il ərzində düşmənin bütün təhdid vasitələrini əzbərdən bilir və döyüş aktiv fazaya daxil olanda havadarların hansı bəyanət verəcəyini də əzbərləyib. Yəni, döyüş yüksək texnologiya ilə hazırlaşarkən diplomatiya sahəsində də bütün hazırlıq işlərini başa çatdırmışdı. Ona görə də ateşkəsə hansı vəziyyətdə çıxmağın əhəmiyyəti böyük idi. Prezident İlham Əliyevin çıxışları zamanı bu döyüşün tez qurtarmasına çalışdığını dəfələrlə bildirib. Çünki ildırım surətli əməliyyat aparılmalı idi ki, ateşkəsə üstün mövqedə çıxılsın. Elə də oldu. Əməliyyat kifayət qədər sürətlə aparıldı. Əgər Ermənistana silah daşınmasaydı, yaxın şərqdən terrorçular gətirilməsəydi, 30 il ərzində möhkəm istehkam qurulmasaydı, döyüş əməliyyatı ən azından 2 həftə əvvəl bitəcəkdi. ABŞ-ın orta mənzilli nüvə qüvvələri razılaşmasından çəkilməsi, nüvə silahı yarışının yenidən başlanması riskini artıran ciddi səhvdir. Publikaz xəbər verir ki, bunu Rusiya lideri Vladimir Putin deyib. Kremldən verilən açıqlamaya görə Putin qərarın cəbhələşmə potensialının artması və nəzarət olunmaz gərginliyə sürüklənmə riskinin artacağını düşünür. Razılaşma Avropada raket sahəsində proqnozlaşdırılma və sərhədlənmənin davamı baxımından xüsusi rol oynayırdı, deyə Putin qeyd edib. Ermənistanın İranla həm sərhəd bölgəsində yerləşən Mehri rayonunda yeni istehkamlar qurulur. Yenavaz.com xəbər verir ki, bu barədə məlumat Mehri rayon bələdiyyəsinin Facebook səhifəsində paylaşılıb. Məlumatda bildirilir ki, Mehri rayon ərazisində mövqelərin təhlükəsizliyini təmin etmək üçün təkərlərə ehtiyac var. Rayon sakinlərindən edilən müraciətdə Kamaz markalı yük maşınına aid təkərlərin Mehri şəhərinin Agarraq qəsəbəsindəki gömrük məntəqəsinin yaxınlığında yerləşən keçmiş çörək zavodunun ərazisinə gətirilməsi istənilir.